Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Nərmin Quliyevanın itkin düşməsi və 47 gündən sonra meyitinin tapılması ilə bağlı ortaya ən müxtəlif səviyyələrdə iddialar ortaya atılmışdı. Bu iddiaların bir çoxu absurd və gülüncdür. Hərçənd burada qəribə heç nə də yoxdur. İctimaiyyətin diqqətini bu qədər cəlb edən bir hadisədə kimlərin çirkin, kimlərinsə axmaq, kimlərinsə məqsədli, kimlərinsə sensasiya xarakterli iddialar səsləndirməsi təbiidir. İbtidai istintak və məhkəmənin əsas vəzifəsi də həqiqəti ortaya çıxartmaqdır. Orqan alirinə qədər gedib çıxan iddiaların hər birini araşdırmaq bəlkə də qalın bir kitabın mövzusudur. Ancaq bəzi iddialarla bağlı həqiqətən əsaslar da mövcuddur. 7 yanvarda tapılan meyitin Nərminə məxsus olmaması da həmin iddialardan biridir. Və bu iddianın ortaya çıxması və yaşaması üçün əsaslı səbəblər də mövcuddur.